Bu yuxu məsələsi hərbidə problemdir də. Bax, təxris olandan sonra inşallah günorta saat 3-ə qədər yatacam. Dur, dur, işə gedərsən, dur, gecikirsən. Dur demirəm, işə gedərsən. Kişi, təxris olandan sonra bu oğlana heç kim artıq prikaz verə bilməyəcək. Başa düşürsən, hə? Bunlar sabaha qədər az olmalıdır. Oldu. Bax, təxris olum, bir dənə saqqal saxlayacam, gəl görəsən. Ay kişi, bu nə sifətlə işə gəlməkdir? Bir də bu vitdə işə gəlsən, müqavilinə xitam veriləcək. Bağışlayın, bu saat həll edirəm. Əsəbləşməyə ehtiyac yoxdur, bu saat həll edirəm. Tez ol! Ay kişi, bu oğlan hər gün bir dənə qızla fırlanacaq. Nə danışırsan? Hər gecə klublarda olacam. Gecə həyatı yaşayacam da bura. Ay qız. Ay qız, dur get bax gör uşaq nə ağlayır. Tez ol. Ay qız, sənə demədim gəl uşaq. Mənə əl qaldırma. Yaxın dur. Ay kişi, həyatda bir dəfə yaşayırıq. Ona görə hər şeyin dadına baxmaq lazımdır. Başa düşdün də nə demək istəyirəm. Ay qız, uşağın kaşası hazırdır, gəl yemək ver. Bir sözlə istədiyim kimi həyat tərzi sürəcəm də. Başa düşdün də sən?